Əli Kərimli 18 ildir ki, zəli kimi AXCP sədirliyinə yapışıb və qopmaq bilmir. Bu müddətdə partiyadan qopa biləcək hər kəs hər şey qopub. AXCP tək hüceyrəli siyasi orqanizm kimi bölünə-bölünə gedib, bircə Əli Kərimli hələ də Elçibəy irsinə parazitlikdə davam edir. İndiyə qədər əlini heç nə yapışdığı yerdən nəinki qoparda, hətta tərpədə bilmir. Amma partiya daxili diktatura yenidən çat verməyə başlayır. Əli Kərimlinin maskası indiyə qədər dəfələrlə yırtılıb, amma AXCP sədrinin müavini Fuad Qəhrəmanlının xanımı ilə qızları bu işi hamıdan daha yaxşı bacardılar. Çünki hazırda Azərbaycan cəmiyyəti xüsusilə də sosial şəbəkələrdə aktiv olan gənclik, ailə daxili zorakılıq, qadın hüquqları məsələsində xüsusilə həssasdır. Ona görə də AXCP sədrinin müavininin qızı Selcan Yağmurun açıqladığı faktlar Facebooka aydın səmada çaxan ildırım kimi düşdü. Məlum oldu ki, onun atası Fuad Qəhrəmanlı evdə arvadına və qızlarına qarşı zorakılıq edir. Əli Kərimli isə bu işin üstünü örtüb bastırırmış. Fuad Qəhrəmanlının həyat yoldaşı özü də AXCP fəalı olan Zümrüd Yağmura hər dəfə bütün kişilər arvadlarını döyür. Bu yaşdan sonra boşanıb nə edəcəksən, dözmək lazımdır. Yoxsa partiyanın adına ləkə gələr kimi fikirlərlə təzyiq göstərərək, faktiki ailə daxili zorakılığın gizli qalmasına davam etməsinə rəvac vermişdir. Partiyanın xətrinə bir qadının və iki zavallı qızcığazın həyatının məhv olması, aldıqları cismani və ən pisi psixoloji zədələr isə Kəriminin vecinə də deyilmiş. Sanki taleyin ironiyasından Azərbaycanda bu qalmaqal qopan günü Madriddə minlərlə insan ailə daxili zorakılığa son tələbi ilə küçəyə çıxmışdır. Bu, onu göstərir ki, müasir dünyada qadın hüquqları və ailə daxili aqressiya nə qədər önəmli məsələdir. Qərb ölkələrinin bu məsələdə hətta pozitiv diskriminasiyaya getdikləri halda Azərbaycanda döyülən qadına döz, bu yaşda boşanıb nə edəcəksən, partiyanın adına ləkə gətirərsən şəklində təzyiq göstərən bir şəxsin partiyada sədr kimi qalması orta əsr vəhşiliyinə bənzəyir. Əgər AXCP istər ölkə daxilində, istərsə də xaricdə sivil, demokratik partiya kimi görünmək istəyirsə, bu ləkəni alnından silməli, üstünə yapışan əlini qoparmalıdır. Təşkilatda olan sağlam fikirli insanlar sübut etməlidir ki, AXCP Əli Kərimli demək deyil və partiya daxili avtoritarizm qurtulmalıdırlar. Ən dəhşətlisi Kərimlinin məsələyə necə reaksiya verməsi idi. İki gün susandan sonra o yalan saxtakarlıq dolu və həyasızlığı ilə adamı heyrətə salan bir açıqlama yaydı. Məsələn, bildirdi ki, Fuad bəy rejimin quşaqdan aşağı zərbələri qarşısında tək buraxmaq olmaz. Açması, arvadının və qızlarını döyübsə belə əcəb edib, biz yenə də onun tərəfini tutmalıyıq. Bu, tamamilə absurd idi. Fuad Qəhrəmanlının ailəsinə qarşı bəyəm hansısa mücərrəd rejim zorakılıq edib, yoxsa ailənin daxilindəki rejim haqqında informasiyanı rejim yayıb? Heç biri. Bunu yayan atasının zülmündən və Əli Kərimlinin onun anasına əzazil qaynanalıq etməsindən bezən 18 yaşlı qızdır. O qız ki, dərhal Kərimlinin troll ordusu onun üstünə tökülüşüb təhqir etsə də, mətanətlə dayanıb sözündən geri çəkilmədi və bu baxımdan Əli Kərimli ilə müqayisə edəndə əsil kişi kimi davrandı. Kərimlinin başqa bir yalanı isə o idi ki, güya Fuad Qəhrəmanlının ailəsində hər şey çoxdan olub bitib, indi hər şey yaxşıdır. Halbuki bu ağ yalan idi. Hazırda cütlüyün boşanma işi Abşeron rayon məhkəməsinin icraatındadır. Hazırlıq iclası 2019-cu ilin 28 avqustunda keçirilib. Baxış iclası sentyabrın 26-sına təyin edilib. Heç də problemləri bitmiş ailənin xoşbəxt sonluğuna bənzəmir. Qızların və analarının davranışlarından isə açıq-aşkar görünür ki, onlar ailənin başçısına nə qədər nifrət edirlər. Bu yalanların üstü açılandan sonra Kərimlinin kürkünə birə düşdü və o, uduzduğu partiyada vəziyyəti düzəltmək üçün fiqurlardan birini qurban vermək qərarına gəldi.
Fuad Qəhrəmanlı sədr müavinliyindən istefaya getdi. Amma həmin partiyada işlərin necə qurulduğunu bilən hər kəsə gün kimi aydındır. Onu bu addıma Əli Kərimli məcbur edib. Hərçənd bu artıq gecikmiş addım idi, çünki həmin vaxtda artıq məsələ ailə daxili zorakılıq xarakterini dəyişərək siyasi rəng almışdı və indi əsas sual belə idi. Qadınlara qarşı aqressiyaya rəvac verən, sonra isə utanmadan yalan danışan şəxsin partiya sədri olmağa haqqı çatırmı? Məhz bu sual trollarını çıxmaqla əksər tərəfdarlarını ona qarşı qaldırdı. Kərimli siyasi karyerası ərzində çox oyunlarla üzləşib, amma belə görünür ki, bu sual onun nöqtəsini qoyacaq. Əvvəla, bu hadisədən sonra Kərimli demokratiya, insan haqları kimi məsələlərdən danışmaq hüququnu qəti və birmənalı şəkildə itirib. Bundan sonra nə vaxt həmin mövzulara toxunarsa, özünün necə bir əzazil qaynana olması faktı şillə kimi üzünə vurulacaq. İkincisi, müxalifət düşərgəsi xanımların çoxu gender məsələsində son dərəcə həssas yanaşırlar. Bu hadisədən sonra onların Kərimlidən üzü dönüb və əgər Əli yapışdığı yerdən qopmarsa, AXCP-dən də bir mənalı şəkildə dönəcək. Qadın isə böyük qüvvədir. Üçüncüsü, artıq bu qalmaqalın səsi xaricə yayılmağa başlayır. Seksizm isə müasir qərb siyasətçilərinin nəzərində çox ağır ittihamdır. Bu, Kərimlinin xaricdə olan münasibətlərini korlayacaq, çünki müsəlman ölkəsinin balaca partiyasının avtoritar seksist rəhbərinə dəstək vermək qərbin özünün istənilən qurumu və siyasətçisi üçün silinməz ləkəyə çevrilə bilər. Dördüncüsü, onun bir partiya daxilində yaratdığı diktatura artıq çoxlarını bezdirib. AXCP-də siyasətə həvəsli gənclər var ki, Kərimli faktoru onların qarşısına divar kimi kəsib və onlar gözəl başa düşürlər. Partiya olaraq qabağa getmək istəyirlərsə, bu divarı aşmaq lazımdır. Bu hadisə onlara şans və stimul verdi. Bütün bunlar gözləməyə əsas verir ki, Kərimli bu dəfə özünü saldığı bataqlıqdan daha çıxara bilməyəcək. Belə görünür ki, Selcan və Sənay bacılarının Kərimlinin siyasi karyerasını bitirən şəxslər kimi tarixə düşürəcəkləri istisna deyil.